Azerbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev istifa verib. Tribuna News xəbər verir ki, bu barədə Əziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanov bildirib. Misir Mərdanov deyib ki, Ramiz Mehdiyev bugün AMEA-nın rəyasət heyətinin iclasında istifa verəcəyini və istifa barədə ərizəsini sabah təqdim edəcəyini açıqlayıb. AMEA-nın vitse prezidenti, rəyasət heyətinin üzvü Rasim Əliquliyev də bildirib ki, bugün Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətinin iclasında Ramiz Mehdiyev istifa ərizəsini təqdim edib. O qeyd edib ki, ərizə rəyasət heyəti tərəfindən qəbul olunub. Stat: Ramiz Mehdiyev bildirib ki, sabah cənab prezidentə ərizəsini göndərəcək. O akademiyanın daxilində və ətrafında yaranmış vəziyyəti nəzərə alaraq istifa verdiyini bildirib. Statın sonu. AMEA-nın mətbuat xidmətinin məsələ ilə bağlı geniş açıqlama verəcəyi gözlənilir. Qeyd edək ki, 84 yaşlı Ramiz Mehdiyev 23 oktyabr 2019-cu ildən Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti vəzifəsində idi.